Qanunsuz ermeni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırımı törətməkdə təqsirləndirilən Xaçatryan Vaqif Çerkezov için bugün cinayet işi üzrə məhkəmənin növbəti iclası keçirildi. Prosesdə dövlət ittihamçısı çıxış etdi. Bildirildi ki, bütün məhkəmə proseslərində Azərbaycan tərəfi kifayət qədər öz humanistliyini göstərib. Vaqif Xaçatryanın saxlandığı andan etibarən istintaq prosesi diqqətlə izlənib. Ona qarşı hər hansı təzyiq olmayıb. Ermənistana vaxtilə həbs edilən soydaşlarımız kifayət qədər işgəncə və təzyiqlərlə üzləşsələr də Vaqif Xaçatryana o münasibət göstərilmədi. Xaçatryan Vaqif Çerkezov ona təyin edilmiş qəti Azərbaycan mərhum cəzasının 3-5 ilinin həbsxanada qalan hissəsinin ciddi rejimli cəza çəkmə müəssisəsində çəkilir. İş üzrə dövlət ittihamçısı baş prokurorun köməkçisi Müqəddəs Sultanov çıxış edərək Vaqif Xaçatryanın 15 il müddətini azadlıqdan məhrum edilməsini istədi. Prokuror çıxışında niyə Meşəli soyqırımını törətməkdə təqsirləndirilənlərdən Vaqif Xaçatryana 15 il cəza tələb etməsinin səbəbini izah etdi. Bildirdi ki, onun ittiham olunduğu soyqırıma, sülh və müharibə əleyhinə olan cinayətlərə görə cəzanın ən yuxarı həddi ömürlük azadlıqdan məhrum etmə cəzasıdır və Azərbaycan qanunvericiliyinə əsasən Vaqif Xaçatryanın 65 yaşı keçməsi səbəbindən ona ömürlük azadlıqdan məhrum etmə cəzasının verilməsi mümkün deyil. Ömürlük azadlıqdan məhrum etmə qadınlara, cinayət törədən 18 yaşında olmuş şəxslərə, habelə hökm çıxarılmış 65 yaşa çatmış şəxslərə təyin edilir. Vaqif Xaçatryanın vəkili Radmila Abulova müdafiə çıxışı edərək müvəkkilinə bəraət istədi. Məhkəmədə son sözünü deyən Vaqif Xaçatryan isə səhhəti ilə bağlı problemlərinin olduğunu bildirdi. Müttəhim ona qarşı irəli sürülən ittihamları qəbul etməyərək məhkəmədən bəraət istədi. Sonda Bakı Hərbi Məhkəməsinin sədri Zeynal Ağayevin sədirliyi ilə keçirilən prosesdə hökm oxundu. Cəzaları qismən toplamaq yolu ilə Xaçatryan Vaqif Çerkezi qəti olaraq 15 il müddət azadlıqdan məhrum etmə cəzasına məhkum edilsin. Bununla da məhkəmə iclası başa çatdı. Hökmə əsasən Vaqif Xaçatryan cəzasının ilk 5 ilini həbsxanada, qalan hissəsini isə ciddi rejimli cəza çəkmə müəssisəsində çəkəcək. Nuray Mustafa, Elvin Qəhrəmanov, Xalid Əliyev, Mirəziz Mirəlioğlu, ATV Xəbər.